Milli Məclisin mayın 24-də keçiriləcəyi iclasında Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsi müzakirəyə çıxarılacaq. Layihə parlamentin mədəniyyət, hüquq siyasəti və dövlət quruculuğu, iqtisadi siyasət, sənaye və sahibkarlıq o cümlədən regional məsələlər komitələrinə təqdim edilib. Qanun layihəsinə əsasən Şuşa şəhərinin inzibati sərhədləri daxilində Şuşa şəhəri dövlət qoruğu yaradılacaq. Bu qoruq publik hüquqi şəxs tərəfindən idarə ediləcək. Qoruğun maliyyələşdirilməsi isə dövlət büdcəsindən ayrılan vəsait və qanunla qadağan edilməyən digər mənbələr hesabına həyata keçiriləcək. Şuşa şəhəri dövlət qoruğunun qorunması, bərpası və yenidən qurulması, öyrənilməsi və inkişafı sahəsində işlərə dəstək məqsədi ilə xüsusi fond da yaradılacaq. Fondun vəsaiti isə yardımlar, iyanələr, habelə qanunla qadağan olunmayan digər mənbələr hesabına formalaşdırılacaq. Şuşa Azərbaycanın mədəniyyət paytaxtı olmaqla yanaşı həm də böyük iqtisadi potensiala malikdir. Turizm, xüsusilə də mədəni turizm mərkəzi kimi Şuşa Cənubi Qafqazda seçilən şəhərlərdəndir. Şuşa şəhəri regionumuzda, bütövlükdə Cənubi Qafqazda az sayılı şəhərlərdən biridir ki, fasiləsiz olaraq turizm xidmətlərini təklif etmək imkanına malikdir. Şuşa şəhəri həm yay-qış, malizəvi, eyni zamanda mədəni, tarixi və dini turizm xidmətləri təklif edə bilir. Bu da təbii ki, Şuşa şəhərində turizmin fasiləsizliyini təmin edən əsas faktorlardan biridir. Eləcə də Şuşa şəhərində nəzərə alsaq ki, işğala dək, 1992-ci ilə dək Cənubi Qafqazda yeganə şərq musiqi alətlərinin istehsalı həyata keçirilmişdi. O baxımdan bu da ona xəbər verir ki, eyni zamanda Şuşa şəhəri həm də mədəniyyətə töhfə verəcək emalici sənayi məsələlərinin qurulması baxımından da fərqlənən şəhərlərimizdən biri olub və təbii ki, artıq bərpa və yenidən qurmadan sonra Şuşa şəhəri həmin statusu yenidən qazanmaq, yenidən geri qaytarmaq imkanına malik olacaq. Şuşa şəhəri digər işğaldan azad olunmuş ərazilərimiz kimi yalnız alternativ enerji mənbələrindən istifadə edəcək. Eyni zamanda bu həm də ekoloji baxımdan təmiz kommunal xidmətlərlə təminat anlamına gəlir. Digər tərəfdən sahibkarlıq fəaliyyətinin məhz şəhərin statusuna uyğun olaraq tənzimlənməsi və elektron tənzimlənmə sistemindən istifadə edilməsi həyata keçirilir. Şuşa şəhərində dövlət orqanlarının sayı da məhdud olacaq. Belə ki, hüquq mühafizə və məhkəmə orqanları istisna olmaqla, digər orqanlar öz xidmətlərini 3 inzibati binadan, Asan, DOS və KOB evlərindən və ya yalnız elektron qaydada göstərəcək. Şuşa şəhərinin ərazisində onun tarixi, mədəni, elmi, estetik, rekreasiya dəyərlərinə xələl gətirə bilən abidələrə və ya təbii landşafda, ekoloji mühitə təhlükə yarada bilən sahibkarlıq fəaliyyəti növləri ilə məşğul olmaq qadağan ediləcək. Eyni zamanda Şuşa şəhərinin ərazisində nəqliyyat infrastrukturunun, o cümlədən şəhərin hissələrinə giriş-çıxışın təşkili müvafiq icra hakimiyyəti orqanı tərəfindən həyata keçiriləcək. Şuşa şəhərinin ərazisində ekoloji təmiz nəqliyyat vasitələrinə üstünlük veriləcək və onlardan istifadə təşviq ediləcək. Şəhər ərazisində mövcud olan yollarda və ya şəhərin mühafizə zonasından keçən yol sahələrində nəqliyyat vasitələrinin hərəkəti abidələrin qorunması üçün təhlükə yaradarsa, həmin yollarda nəqliyyat vasitələrindən istifadəyə məhdudiyyət tətbiq edilə və ya bu cür istifadə qadağan edilə bilər.